Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya vel mürselin. Ala nebine Muhammed ve ala alihi ve sahbi ecma'in. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı, Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, ashabından üzerine olsun. Uca Allah-u Teala ilim meclisimizi xeyri bərəkətli eylesin. Peygamberimiz sallallahu aleyhi ve sellem'in hayatını öğrenirik, hələ də devam edirik. Peygamberimiz sallallahu aleyhi ve sellem, Mədinəyə gələndə baş verən hadisələr, ondan sonra başlayır Peyğəmbərimiz s.ə.v-in göndərdiyi məğazi deyirlər, məğazi qazva deyirlər, yəni döyüşlər və müşriklərə qarşı baş verən hadisələr. Ondan əvvəl gözəl bir faydanı deyim, Səhl ibn-i Abdullah Ət-Tustari alimlərindən birisi buyurur ki, Peyğəmbərimiz s.ə.v-ə salavat gətirmək ən üstün ibadətdir. Çünki Allah Taala bunu özü etmiş, və mələklərinə tapşırmış, sonra isə möminlər əmr etmişdir. Digər ibadətlər isə belə deyil, subhanallah. Yəni, salavatdakı faydaya baxın, Qurtubi'nin kitabında var, yəni, Cəmil Əhkəm təfsir kitabında. Yəni, göz çox qəzəbli fayda, baxın, salavatın üstünlüğünə baxın. Deyir ki, uca Allah Taala bunu özü etmiş, Allah da özü deyir ki, İnna Allahu mələklər yusalluna alən nəbi, sonra mələklərə tapşırmış, mələklər salavat etsinlər, sonra isə möminlərə əmr etmişdir. Yəni, həllədin əmənu, ey iman gətirənlər. Peyğəmbərə çoxlu salam və salavat göndərin. Bu digər ibadətlər isə belə deyil. Yəni, digər zikirlər içərisində belə bir xüsusiyyət yoxdur salavatda olan. Çünki digər zikirlərin başqa xüsusiyyəti var. Salavatda isə yeganə zikirdir ki, Allah-u Teala özü edib və mələklərə tapşırır və sonra möminlərə əmr etmişdir. Peyğəmbərimiz s.ə.v. Mədinədə ikən məscid tikilmə hadisəsinə toxundu və sonra Mədinədə bilirsiniz, o zaman yahudilər yaşayırdı Mədinədə. Orada nəyə görə Mədinəyə köçmüşlər? Çünki onların kitablarında Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, yəni sonuncu Peyğəmbərin hardan çıxacağı var idi. Onlar bilirdilər ki, Mədinədə çıxacaq. Mədinədə o Peyğəmbər Mədinəyə gələcək. Ona görə elə zənn edirdilər ki, o Peyğəmbər özlərindən olacaq. Bütün sifətlərini bilirdilər. Amma nə zaman ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Allah təala ərəblərdən seçdi, Məkkədən, Qureyşdən, o zaman neynədilər? Yəni, Bəni Abdülmuttalib və o nəsildən neynədilər? Əlbəttə ki, ona qarşılıq etdilər, düşmənçilik etdilər. Yəni, amma onun Peyğəmbərimiz s.ə.v. haqq olduğunu bilirdilər. Amma Peyğəmbərimiz s.ə.v.in ilk əməllərindən birisi Mədinəyə gələrkən, orada Peyğəmbərimiz s.ə.v. yəni bir əhd bağlayır, müqavilə bağlayır. Orada həmçinin bu mühacirlər, ənsarlar və onlarla bərabər yaşayan yahudilərə də aid idi. Onlar, yəni, öz dinlərini istədiyi kimi yaşayarlar, mal mülkləri özlərinə. Amma nədir? Şərt qoşulmuşdu ki, şərt nə idi? Əlbəttə ki, müsəlmanların əleyinə heç kimsəyə yardım etməyəcəklər. Mədinəyə hücum olarsa, Mədinəni qoruyacaqlar, müsəlmanlarla bərabər olacaqlar. Nə zaman ki, onlar şərti pozdular, Peyğəmbərimiz s.ə.v onları Mədinədən çıxartdı. Yəni, bu, əlbəttə ki, ən məşhur hadisələrdən birisidir. Baxın, Allah-u Qurtubi buyurur, Allah-u buyurur Quran-Kərimdə, وَتَعَامُ الَّذ۪ينَ اُوتُ الْكِتَابَ حِلُّ لَكُمْ Yəni, əhli kitabın yeməyi sizlər üçün nədir? Halaldır, deyir uca Allah-u Quran-Kərimdə. Yəni, əhli kitabın kəsdiyi halaldır. Sən bismillah denə yenə, istər yəni, heyvan olsun, istər toyuq olsun və s. Əhli kitabın kəsdiyi halaldır. Hansı hallara yiyilmir? Heyvanı öldürsələr. Çünki bəziləri öldürür, amma əhli kitabın ümumən çoxu neynirlər? Heyvanı kəsirlər, öldürmürlər. Ona görə də, yəni bu, Qurtub buyurur ki, bu Allah Taala'nın buyruğudur və Rasulullah sallallahu aleyhi və səlləm də yahudilərlə gözəl davrandı. Hətta Rasulullah dünyasını dəyişəndə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin qalxanı yahudidə girov idi. Onu girov qoyub, onun əvəzinə öz ailəsi üçün buğda götürmüşdü. Yəni, bu nədir? Bu həmçin nəyə dəlildir? Buyurur Qurtubi. Bütün ümmət buna ittifaq eləyib. Yəni, yahudilərlə ticarət eləmək olar. Ticarət ola, Peyğəmbərimiz s.ə.v. ona nə eləyib? Ticarət eləyib, Peyğəmbərimiz s.ə.v. bunu eləyib. Ona görə də, yəni, ticarət eləmək olarmı? Əlbəttə ki, olar. Bu, Peyğəmbərimizdən əvvəl də belə idi. Bəzilərdə, yox, bu Peyğəmbərimizdən əvvəl idi ticarət. Bu deyir ki, yanlışdır, Peyğəmbərimizdən sonra da o ticarət nədir? Davam etdi və Peyğəmbərimiz s.ə.v. neynədi? Heç kimsəyə bunu qadağan etmədi. Yəni, bu Mədinədə bağlanan müqavilə. Sonra
o gələcək, gələcək dərslərimizdə nə zaman ki müşriklərlə yizin əlbir oldular Rasulullahın əleyhinə, o zaman Peyğəmbərimiz sallallahu əleyhi və səlləm onları Mədinədən çıxartdı. Sonra gəlir Əl-Məğazi Ən-Nəbəviyyə. Peyğəmbərimizin döyüşləri. Məğaz nə deməkdir? Yəni burada Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin kafirlərə qarşı döyüşləri, özü vuruşması və ya başqalarını göndərməsi. Baxın. Yəni ümumi hər şey bunun içərisində daxildir. Uhud döyüşü, Bədir döyüşü. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Mədinədə, yəni artıq yaşayandan sonra Allah Taala ona və möminlərə yardım etdi. Birinci yardım nə idi? Allah Taala Mədinə əhlinin arasında mehribançılıq yarandı. Çünki Peyğəmbərimizdən əvvəl Xəzrəcdən Avs qəbiləsi arasında döyüşlər baş verirdi. Hətta çox böyük qəbilənin liderləri vəfat eləmişdi. Peyğəmbərimiz onların arasında dostluq yaratdı, qardaşlıq yaratdı. Onları Peyğəmbərimiz əsasən qardaş etdi. O zaman onlar qəlblərində bir-birinə qarşı olan kini, nifrəti çıxartdılar. Və ona görə də nədir? Allah Taala onlara böyük bir yəni şöhrət nəsib etdi ki, Rasulullah sallallahu əleyhi və səlləm ənsarları idi, öz nəfsləri ilə, hətta öz atalarından, evladlarından, valideynlərindən də daha çox Rasulullahın sevgisi onlar üçün önəmli idi. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hər kəsdən bizim üçün sevimlidir. Ona görə onlar nə etdilər? Rasulullaha yardım etdilər, düşmənlərə qarşı birləşdilər. Ona görə də Allah Taala onlara birinci nə idi? Mədinədə mühacirlərə əmr nə idi? Əlbəttə ki, birinci nə idi? Ancaq səbr etmək. Səbr edirdilər, bağışlayırdılar. O zaman ki gücləndilər, Allah Taala ondan sonra "Uzinəllezine yuqatiluna bi'annahum zulmu." Yəni zülm edilənlərə vuruşmaq icazə verildi. "Və innallaha ala nasrihim laqadir." Allah onlara yardım etməyə hər şeyə qadirdir. Vaqatilu fi sabilillahi yuqatilunakum. Yəni sizlərlə vuruşanlarla vuruşun. Peyğəmbər əvvəl icazə verilməmişdi, sonra icazə verdi. Nəyə görə? Artıq müsəlmanlar güclü idilər və müsəlmanların bir, yəni ordusları, ordusu var idi, dövlətləri var idi. Bir yerdə toplanmışlar, bir məscid altında toplanmışdılar. Ona görə də baxın deyir ki, Abdurrahman ibn Auf radiyallahu anhu deyir ki, İbn Abbas rivayət eləyir. Bir gün Peyğəmbərimizin yanına gəldi. Ya Nəbi Allah, ey Allah Rasulu, kunnə fi izzin və nəhnu müşrikun. Fələmmə əmənnə sırnə əzillə. Dedi ki, biz müşrik olarkən izzətliydi. İman gətirəndən sonra zəlil mi olacaq? Niyə vuruşmuruq? Dedi Peyğəmbərimiz olsa, inni umirtu bil əf, mənə əf etmək, bağışlama əmr olundu. Fələ tuqatilu qom, onlarla vuruşmuyun. Nə zaman ki Mədinəyə gələndən sonra Allah Taala onlarla düşmənlərinə qarşı vuruşmağa nəyinədi? İcazə verildi. Deyir ki, baxın, İmam Əhməd rivayət eləyir. Peyğəmbərimiz olsa Məkkədə Mədinəyə gələnkən Əbubəkir deyir ki, əxracu nəbiyyəhum. Peyğəmbərini onlar çıxartdılar. Onlar həlak olacaq. Allah buyur, uzinə lillezine yuqatiluna bi annahum zulmu. Yəni, zulm edilənlərə vuruşmaq icazə verildi. Dedi ki, Əbubəkir, laqad alim enna seyekunu qital. Bu ayədən sonra bildim ki, mütləq döyüş baş verəcək. Baxın, deyək ki, İbn-i Kəsir rəhməhullah, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Məkkədə 13 il Məkkə surələri indi. Hamısı nə idi? Yəni, bütün onlar nə idi? Müşriklərə qarşı mübahisə, yəni dini yolla mübahisə ilə onlara, yəni haqqı başa çatdırmaq, tohidi başa çatdırmaq, dəlillərlə onlara sübut eləmək. Nə zaman ki, Allah Taala hicrəti onlara icazə verdi, o zaman qılıncları ilə onlara qarşı döyüşə icazə verildi. Ona görə yəni nədir? Quran-ı Kərimdə olan nədir? Tövsiyələr bu. Sonra gəlir Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin deyirlər ki, Sifil Bəhr döyüşü. Nəyə görə Sifil Bəhr adlanır? Səhiluhu, yəni dəniz sahili adlanır. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Ramazan ayında hicrətin ilk ilində, Ramazan ayında Peyğəmbərimiz Mədinəyə hicrət edəndən 7 ay sonra Həmzə ibn Abdülmuttalib, əmisi Həmzənin başlığı altında 30 rakibən 30 atlı göndərir. Minəl mühacirin. Hamısı kim idi? Mühacirlər idi. Hələ ənsarları Peyğəmbərimiz qatmadı. Və onlara ağ bayraq verdi. Peyğəmbərimizin çox döyüşlərində nə idi? Bayraqlar ağ olardı.
Amma bugünkü çıxır o, bəzi o cahillər, işidmişdir, qara bayraqlar. Peyğəmbərimiz çox zaman ağ bayraqlar. Bunlar haradan seçiblər qara bayraq bilinmir. Nəyə görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Həmzə ibn Abdülmuttəlib əmsinin rəhbərliyində göndərir? Çünki Peyğəmbərimiz eşitmiş ki, Şamdan Qureyşin karvanı gəlir. Dəvə karvanı üzərində azüqə ilə. Və orada Abu Cəhil var, 300 nəfərin var, 300 nəfərlə bərabər. Onlar Sif-əl-Bəhr deyən yerə çatıblar, yəni Ciddə tərəfində bir yer. Fəltəqu və stafu lil-qitəl. İstəyirlər, döyüşsünlər, amma bu zaman Məcdi ibn Amru əl-Cühəni mani oldu. Çünki o, hər iki tərəflə əhd bağlamışdı. Dedi ki, döyüş olmayacaq. Çünki o zaman nə idi qanun? Bir nəfər desə ki, mən bunların əhd bağlamışam, döyüşmək olmaz. Onun əhdinə görə hamısı nə idi? Onu hörmətlə yanaşırdı. Bu nə elədi? Döyüş baş vermədi. Nəyə görə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem soruşa bilərlər, onların malına mı gözlükdü? Xeyr. Niyə? Allah icazə verir. Çünki onların malları hansı ki ticarət edirdilər, kimlərin malları idi? Muhacirlərin qəsb edilmiş malları idi. O muhacirlər ki, Məkkəni tərk etdilər, onların bütün mal mülkünə çökdü ki, müşriklər. Hətta onlarla belə ticarət edirdilər. Və onu Peyğəmbərimiz sallallahu aleyhi ve sellem haqqı idi ki, onları neynəsin? Geri qaytarsın. Bu, döyüş baş vermədi. Sonra Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Ubeyd ibn Harith ibn Abdülmuttalib ilə Rabiq deyilən yerə göndərir. 60 nəfər. Hamısı kim idi? Muhacirlər. Rabiq yer adıdır. Bu da Şəvval ayındaydı. Yəni, Şəvval ayında Peyğəmbərimiz sallallahu aleyhi ve sellem hicrətdən 8 ay sonra baş verən hadisə. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem ağ bayraq verdi, onu Misrah ibn-i Uthəsə daşıyırdı. Misrah ibn-i Uthəsə kim idi? Abubəkirin xalasının oğlu. Fələqi Əbu Sufyan ibn-i Hərb. Əbu Sufyan ibn-i Hərb ilə 200 nəfərlə qarşılaşırlar, Cuhfə deyilən yerə yaxın, amma nədir? Döyüş baş vermir. Ancaq uzaqdan bir-birlərinə münavaşə deyirlər. Yəni nədir? Ox atmaq. Bu zaman Sə'd ibn Əbu Vəqqas ox atır və müşriklərdən birisini vurur. Deyirlər ki, İslamda ilk kafirin qanını kim tökmüşdü? Sə'd ibn Əbu Vəqqas, radiyallahu anh. Və sonra neynədilər? Hər iki dəstə geri çevrildi. Və deyir ki, Sə'd ibn Əbu Vəqqas, radiyallahu anh, inni ilə əvvəlil ərəb, mən deyir, ərəblərdən Allah yolunda ox atan ilk insanam. Bu şərəf idi sahabilər üçün. Burada neynədi? Döyüş, yəni yaxından döyüş baş vermədi. Sonra Peyğəmbərimiz s.ə.v. Sə'd ibn Əbu Vəqqası göndərir, Xarrar deyilən yerə. Bu da Zilqədə ayında Peyğəmbərimizin hicrətindən 9 ay sonra onu da ağ bayraq verir. Bayrağı kim daşıyırdı? Miqdad ibn Amru 20 nəfər göndərir. Muhacirlər idi yenə də Peyğəmbərimiz s.ə.v. Hələ Mədinə əhlini göndərmir. Və deyir ki, gedin Qureyşin karvanına baxın, hardan gələcəklər. Və deyir ki, Peyğəmbərimiz s.ə.v. Xarrar deyilən yerə gedin, oradan o tərəfə keçməyin. Sadəcə hədəf nədir? Qureyşin karvanını izləməyin. Və Peyğəmbərimiz s.ə.v. onlara neynir? Deyir ki, gedin. Onlar neynirdilər? Gecə gedirdilər. Nəyə görə? Gündüz gizlənirdilər, heç kimsə görməsin deyə. Gecə gedirdilər. Və sonra səhər o yerə çatanda gördülər ki, artıq nədir? Karvan keçib gedib və Mədinəyə qayıtdılar. Heç bir nədir? Döyüş baş vermədi. Bu artıq baş verən hadisələr. Sonra Hicrətin ikinci ili girdi artıq Peyğəmbərimiz s.ə.v. Mədnədədir. Bu zaman Qazvatil Əbva deyilir. Əbva. Və yaxud da ki, Vəddən adı ilə. Vəddən, yəni, nə deməkdir? Yerinin adıdır. Hansı ki, Əbva da yer adıdır, məkan adıdır. Və ilk döyüş ki, Qazva deyirlər. Yəni, döyüş olmasa belə Qazva adlanır. Peyğəmbərimiz s.ə.v. özü iştirak edir. Rəsulullah sallallahu aleyhi və səlləm. Deyək ki, necə ki, Buxar rivayət edir, İbn-i İshaqdan gəlir. Peyğəmbərimiz s.ə.v. ilk döyüş nə idi? Əbva, sonra Buva, sonra Uşeyra. Bu da səfər ayındaydı. Peyğəmbərimizin hicrətindən 12 ay sonra Peyğəmbərimiz s.ə.v. bayrağı bu dəfə yenə də Həmz ibn Abdülmuttalibə verir. Yenə bayraq ağ bayrağı idi və Mədinədə də Sə'd ibn Ubadəni saxlayır.
Peygamberimiz sağ olsun 70 tane muhacir götürür, yine ensallara toxunmur. Çünkü neye göre? Ensallar Mədinədir, muhacirlər Məkkədən gələnlər, onların malı qəsb olunub, ensalların deyil. Hətta bələğəl əbva, əvvab ilə yerə çatanda Qureyşin qəbiləsi artıq keçib getmişdi karvan və heç bir döyüş neynədi? Baş vermədi, subhanallah. Yəni, əvvab ilə yerdə Peyğəmbərimiz s.ə.v. sahabələr görürlər, elə zənn edirlər ki, Rasulullah müşriklər mi toxunub deyə, axtarılar görürlər ki, köhnə bir qəbirin başında. Yəni, artıq dağılıb. Deyilə, ya Rasulallah, bu nədir? Dedi ki, bu anamın qəbridir. Subhanallah. Altından icazı istədim, bağışlama diləmək, bağışlama dediyim icazı vermədi. Çünki İbrahim Peyğəmbərin dinini dəyişmişdilər ola. Amma ziyarət etməyə de icazı verdi, deyil. Yəni, o zaman nədir? Anasını unutmam. Çünki anasını 6 yaşında özü Peyğəmbərimiz sallallahu aleyhi və səlləm neynəmişdi? Dəfn eləmişdi, subhanallah. Yəni, ondan sonra Peyğəmbərimiz bu vat deyilən yerdə baş verir. O zaman da Peyğəmbərimiz s.ə.v. hicrətindən 13 ay sonra baş verir. Bu da o bayrağı Sa'dini Əbu Vaqqasa vermişdi. Mədinədə də Sa'dini Muazı qoymuşdu. Peyğəmbərimiz hər zaman səfərə çıxarkən Mədinədə kimisə qoyurdu. Nəyə görə? Mədinədə insanlara namaz qıldırsın deyə. Bu döyüşdə də burada da heç bir şey baş vermədi. Yenidən Mədinəyə qayıtdılar. Sonra Qazvatül Üşeyrə baş verir. Bu da Cümədül Əxir ayında, yəni Peyğəmbərimizin hicrətindən 16 ay sonra yenə də bayrağı Həmz ibn Əbn Muttalib daşıyırdı, ağ bayrağı idi. Mədinədə isə Əbu Sələmə ibn Əbdül Əsəd Əl-Məxzumini qoymuşdu. Peyğəmbərimiz 50 və 100, yəni 150 dənə sahabələrlə çıxır. Lə iləh iləllah, yəni döyüşə çıxır. Heç kimsəyə də demir ki, çıxın deyə. Sadəcə hədəf nə idi? Döyüş deyil idi. Hədəf Qureyşin karvanını izləmək. Burada da döyüş baş vermir, yenidən neynirlər? Geri qayıdırlar. Və sonra baş verir Qazvatı Səffan deyirlər. Və buna Bədr-ül Ulə də deyirlər. Birinci Bədr döyüşü də deyirlər. Çünki ondan sonra gəlir nədir? Bədr döyüşü. Ən İslamda ilk döyüşlərdən birisi. Peyğəmbərimiz s.ə.v. yəni bu Bədr-ül Ulə döyüşü orada da yenə də eyni ilə nəyini döyüş baş vermədi, geri qayıtdılar. Sonra Peyğəmbərimiz s.ə.v. Abdullah ibn Cəhşi göndərir Nəxlə deyilən yerə və o zaman onlara ondan 8 nəfər göndərir, mühacirlər, ənsarlar yenə yox idi. Bu da Rəcəb ayındaydı, Peyğəmbərimizin hicrətindən 17 ay sonra. Dedi ki, hər iki nəfər bir dəvəni minirdilər, imkan yox idi. Peyğəmbərimiz s.ə.v. onlar üçün bir məktub yazır, deyək 2 gün yola davam edin, 2 gün sonra mən deyilən yerə çatanda məktuba baxarsınız. Abdullah ibn Cəhş 2 gün yol gedirlər, sonra Peyğəmbərimizin onlara verdiyi məktubu açırlar zərfi yəni. Demiş, orada ancaq açın deyə. Peyğəmbərimiz s.ə.v. açan deyir ki, gedin Nəxlə deyilən yerə Məkkə ilə Taif arasında orada Qureyşin karvanını izləyin, ancaq onların məlumatlarını bizə öyrənin. Yəni, döyüş olmasın. Dedilər ki, Allah Rəsuluna itayət. Və sonra nədir? Sahabələrə dedi ki, kim istəyirsə geçsin. Yəni, kim istəyirsə onlara neynəsin? Qoşulsun. Və neynədilər? Onlar davam etdilər. Yolda Sa'din Əbu Vaqqas yolu azır. Kimdən? Utbə ibn Qazvan. Sonra Abdullah ibn Cəhş sahabələrlə Nəxlə deyilən yerə çatır. Qureyşin karavanı artıq nədir? Oradan nə inəmişdi? Keçmişdi. Yəni, orada bir balaca nə başlayır? Döyüş baş verir. Yəni, müsəlmanlarla orada Rəcəb ayı, Haram ayı, kafirlər arasında. Çünki Rəcəb ayında döyüş olmaz. Rəcəb ayında o zaman döyüş haram idi. O zaman müşriklərlə vuruşmurdular. Və Amr ibn-ül Hadrami neyiniyir? Oxla atır. Orada müşriklərdən birisini öldürür və Osman ibn-i Abdullahı da əsir götürürlər. Və sonra gəlirlər Peyğəmbərimizin yanına qayıdırlar və sonra yayılır ki, əlbəttə ki, nədir? Onlar nədir? Döyüşdülər, filan elədilər, filan elədilər deyə. Yəni, hansı ki, icazə verilməmişdi. Bu da nədir? Əlbəttə ki, sahabələr burada iştihad etmişdilər. Və sonra nədir? Allah təala ayə indirdi. O zaman yaydılar ki, baxın, yəni, Məhəmmədin əshabələri haram ayına hörmət etmirlər, haram ayında, haram ayını halal edirlər.
Qureyş bundan istifadə edir, 6 ayə indirir. Yəsəlunən ən şəhl haram qitəlin fihi. Onlar haram ayında döyüş haqqında soruşurlar. Qul qitəlin fihi kəbir. Bəli, haram ayında döyüş olmaz. Böyük günahdır. وَصَدٌ عَنْ سَبِيلِ اللّٰهِ وَكُفْرٌ بِهِ فَالْمَسْحُ حَرَامٌ وَإِخْرَاجُ اَهْلُ مِنْهُ اَكْبَرُ مِنْ عِنْدَ اللّٰهِ Amma insanları Allah yolundan uzaklaştırmak, Mescid-i Haram'a mani olmak ve insanları oradan çıxarmak daha büyüdü. Altı neydi? O sahabeleri dəstəklədi iştihadlarını. Yani Qureyş düzdü. Siz səhv elədiniz. Ama Qureyş'in elədiyi bundan da büyüdü. Onlar hörmət etmədilər, insanları Kəbədən çıxartdılar, Allahın yolundan uzaqlaşdırdılar. Bəli, Allah yolunda, yəni haram ayını döyüşmək böyüdür, böyük günahdır. Amma müşriklər siz isə Allah yolundan uzaqlaşdırırsınız, məsciddə küfr edirsiniz, insanları Məhəmməd və əsablarını çıxartdırınız, sizin elədiyiniz daha böyüdür. Yəni haram ayda vuruşmadan daha böyüdür deyə. Bu baş vermiş hadisə. Sonra gəlir təhvil-i qiblə, qiblənin dəyişilməsi. Qiblə əvvəl Allah Taala'nın əmri ilə hansı tərəfə namaz qılırdılar? Qüdsə. Məkkədə ikən bu əmr gəlir. Yəni namaz fərz ediləndən sonra qibləyə nə? Qiblə Qüdsə tərəf namaz qılmağı nə edir? Allah Taala əmr edir. Və sonra Hicrətin 2-ci ilində Rəcəb ayında Allah Taala ayə indirir. Əl-Bəqərə surəsi 144-cü ayə. Qad nara taqallubu vecihika fis-səmə. Yəni, gözünü səmaya dikdiyini, qaldırdığını görürük. فَلَنُوَلِّيَنَّكَ قِبْلَةً تَرْضَاهَا Səni sevdiyin, razı qaldığın qibləyə çevirəcək, deyir. فَوَلِّ وَجِهْكَ شَطْرَ الْمَسْجِدِ الْحَرَامِ İndi isə üzünü haram, yəni Kəbəyə tərəf çevir. وَحَيْثُ مَا كُنْتُمْ Harada olursanız olun, فَوَلُّ وُجُوهَكُمْ شَطْرَ Üzünüzü o tərəfə çevirin. Lə ilahe illallah. Baxın, nə deyir? Bəra ibn Azib صَلَّيْنَ مَا رَسُولَّنَّ نَحْوَ بَيْتُ الْمَقْلِسِ 16 şəhrən Qüdsə tərəf 16 ay namaz qıldıq, deyir. 16 ay. Yəni, bir ildən çox. 16 ay neynədi? Namaz qıldıq. Sonra Kəbəyə dönmək neynədi? Əmr edildi. Bu hadisə ən məşhur hadisələrdən birisidir. Subhanallah. Birinci nə demişdi? وَلِلَّهِ الْمَشْرِقِ وَالْمَغْرِبِ Şərq də Allahındır, qərb də Allahındır. فَأَيْنَمَا تُوَلُّ Üzünüzü hara çevirsəniz, fətlənmə vəcuhullah. Yəni, Allah tərəfə çevirmişsiniz. İnna Allah vasiun alim. Allah neyməti genişdir. Peyğəmbərimiz s.ə.v 16 ay Qüdsə tərəf namaz qıldı və sonra Allah tərəfə inədi, dedi ki, üzünü indi Kəbəyə tərəf çevir. Həmçinin bu nəyə dəlildir? Hədis inkarçıları zındıqlarının ən böyük dəlil. Çünki onlar deyirlər ki, Quran xaricində vəhiy yoxdur. Amma doğru əqidə nədir? Quran da vəhidir. Rasulullah sallallahu aleyhi və səlləm səhih hədisləri də vəhidir. Çünki hədislər ayəni açıqlayır. İndi o demək lazım o zındıqlara. Ayə gətirin Quran-ı Kərimdə. Allah da əmr etdi ki, Kəbəyə dön deyə. Yox belə bir ayə. Deməli, Quran xaricində də vəhiy var, hədis. Buna indiyə qədər cavab verə bilməyiblər. Hətta bu ölkəmizdəki o hədis inkarçılarının zındıq başçısı belə cavab verə bilməyərə də gözləyirik. Quran xaricində vəhiy yoxdur deyirsən. Peyğəmbərimiz Qüdsə tərəf hansı əmrlə namaz qıldı? Öz başlamı iştihad elədi, yoxsa Allahın əmri ilə? Əlbəttə Allahın əmri ilə. İbadət məsələ Peyğəmbər iştihad edilməz, axı mən bu tərəfə qıldıram, bu tərəfə qıldıram. Yox, Allahın əmri ilə Qüdsə tərəf qıldı. Quran kəndə ayə gətirir. Yoxdur ayə. Demək, Quran xaricində nə var? Vəhiy var. O da nədir? Səhih hədis. Subhanallah. Və buna indiyə qədər cavab verə bilmirlər o zındıqlar. Subhanallah. Və sonra hicrətin ikinci ilində Ramazan orucu fərz edildi. Peyğəmbərimiz s.ə.v neçə Ramazan tutub? Tisə, 9 Ramazan. 9 Ramazan oruç tutub. Ya eyhəllədin əmənu, ey iman gətirənlər, kutibə aleykumus siyamu kəmə kutibə aləlləzinə min qablikum ləalləkum tətəqun. Sizdən əvvəlkilərə oruc fərz edildiyi kimi sizlərə fərz edildi. Orucdan hikmət nədir? Ləalləkum tətəqun. Ümid edilir ki, təqva sahibi olasınız. Yəni, oruçdan insan təqva sahibi olur, imanı artır. Əgər yox, onu orucu təqva sahibi etmirsə, deməli, orucunda yanlışlar var. Peyğəmbərimiz s.ə.v Ramazanı nə edərdi? Daha çox ibadət edərdi.
Hər Ramazan ayında Cəbrail əleyhissəlam peyğəmbərimizlə Qurani-Kərim müzakirə etdilər. Və deyir ki, peyğəmbərimiz sallallahu əleyhi və səlləm Cəbrail ilə görüşəndə Ramazanda bir külək kimi xeyir işlərə yarışardı deyir. Ən səxavətli insan idi deyir. Sədaqəni, yaxşılığı, Quran oxumağı, namazı, zikri, etiqad nə edərdi? Çoxaldardı. İbn Kəsir buyurur ki, Allah da bu ayədə möminlərə əmr edir ki, oruç tutun. Oruç tutmanı nədir? Əmr edildi. Çünki oruc nə deməkdir? Nəfsin paçlığı deməkdir. Ondan sonra gəlir Qazvatul Bədrul Kubra. İslamda ən böyük döyüşlərdən birisi. Lə ilə illallah. Bu döyüşdə iştirak edənlər ən yüksək mərtəbəyə çatıblar. Allah sonra buyurur, وَلَقَدْ نَصَرَكُمُ اللّٰهِ بِبَدْرٍ وَأَنْتُمْ اَذِلَّ Sizlər zəif olduğunuz halda Allah sizlərə yardım etdi. فَتَّقُ اللّٰهَ لَعَلَّكُمْ تَشْكُرُونَ Allahdan qorxun. Bəlkə şükürlənənlərdən olasın. Əl-i İmran surəsi 122-ci ayə. Bədir döyüşü nə zaman baş vermişdi? Ramazan ayını, cümə günü, Ramazanın 17-sində, Ramazan ayında, hicrətin 2-ci ilində. Bəzilər Ramazan ayı gələn kimi, məktəbdə oxuyuram, oruç tuta bilmirəm, universitetdə oxuyuram, oruç tuta bilmirəm, dərs oxuyuram, oruç tuta bilmirəm. Lə iləh illallah. Sahabilər Ramazan ayında cihad ediblər. Düşünün, Ramazan ayında cihad ediblər sahabilər. Sən necə oruç tuta bilmirsən evində rahat? Deyək ki, Hafid İbn Abdülbər kənət əştəbə qazavati Peyğəmbərimizin ən şərəfli döyüşü ən əzəmətlisi Allah və Rəsulunun yanında müsəlmanların yanında nədir? Qazvatul Bədrul Kubra Böyük Bədir döyüşü Hansı ki, bu döyüşdə Qureyşin rəhbərlər liderləri öldürüldü Allah dinini ucaltdı Allah o zaman izzətləndirdi Hicrətin ikinci ilə baş verir Ramazanın 17-sində cümə günü. Lə iləh iləh. Fəzilətdə belə bir döyüş yoxdur. Ancaq ona yaxın olan var, o da nədir? Qazvatul Hudeybiyyə. Hudeybiyyə döyüşü. Hudeybiyyə sülhdəsində. Hansı ki, niyə? Çünki orada Beyətur Ridvan olmuşdu. Beyət olmuşdu ağacın altında. Altı Quran-ı Kerim təriflədi. 1400 sahabə beyət eləyir. Gələcək inşallah orada sahabələrin fəzilədir ki, 1400 sahabə ağac altında beyət edir. O hicrətin 6-cı ilində olur. Bədirdən tam 4 il sonra. Səbəbül qazva, bu döyüşün səbəbi nə idi? Əslində, döyüş üçün çıxmamış sahabələr. Peyğəmbərimiz sözü xəbər çatır ki, Qureyş Şamdan böyük dəvə kərvanından qayıdır. Üzərində də kim var? Abu Sufyan, Saxr ibn Hərb. Və Qureyşdən 34-43 nəfər var. Yəni, 30 ya 40 nəfər kərvanla bərabər. Və böyük mal mülklər var içərisində. Hansı ki, Peyğəmbərimiz səsən Üşeyrə döyüşündə çıxmış zaman kərvana yaxalaya bilməmişdir. Keçib getmişdi kərvan. Nə zaman? Məkkədən keçib gedərkən. Çünki Məkkəyə gedərkən dolu gedirdilər bir şeylər satmağa. Peyğəmbərimiz səsənlər Sahabələrə dedi ki, hazırlaşın, baxın, yəni dərhal indi, əvvəlcədən demədi, döyüşə gedirik. Dedi ki, Qureyş o mal mülklə qayıdır, fəxricu iləyhə, çıxın. Ümid edilir ki, Allah Taala yəni onları sizə qismət edər. Peyğəmbərimiz sonra dedi ki, indi kim atı ilə, dəvəsi ilə gəlibsə, onlar çıxsın. Bu dəqiqə məkiddə yanına gəliblər. Heç kimsəyə hazırlamadı. Yəni, əvvəlcədən. Ona görə də kim orada hazır var idi, onlar çıxdılar. Subhanallah. Peyğəmbərimiz ona görə az sahabə çıxmışdı. Hazır olana. Çünki döyüş üçün əvvəlcədən eləsi var tarlasında işləyir, eləsi var xurma bağında işləyir. Onlara xəbər çatan da artıq gec idi. Niyə görə? Kim indi hazırdır, çıxsın. Dəvəsinin üzərindədir. Peyğəmbərimiz bundan əvvəl Sahaba var idi, Busey isə sahabələrdən birisidir, onu göndərir. Niyə? Birinci, onu göndərir ki, get, onu kəşfiyyata göndər. Peyğəmbərimizin kəşfiyyatçıları var idi. Əvvəlcə, gedin, baxın. Yəni, baxın, görün, o qəbil, yəni, kərvan hara çatıb. Peyğəmbərimiz o vaxtı döyüş niyyəti yox idi. Peyğəmbərimiz çıxdı, Dedi ki, innələnə taləbətən. Yəni, indi bu deyəkə. Mən fəmən kənə zahru hadirə. İndi heyvanı hazırdırsa, minsin.
Yəni evində. Amma kim hazır deyilsə qoşulmasın bizə. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm və sahabələr nə etdilər? Çıxdılar. Peyğəmbərimiz Məddədən çıxır. Yomussəb həftənin 6-cı günü Ramazanın 12-si. 5 günə də yol gedəcəklər. Yəni o Bədr deyilən yer Mədinədən uzaqdır. İndi yəni təxminən 150 kilometr bir məsafə var. İndi onu avtomobillə gedirlər. Orada olmuşam bir dəfə mən. Maraqlı bir yerdir. Yəni səhradır. Dağlardan, qumdan dağlar var. Ramazan nədir? 12-si peyğəmbərimiz olsam həftənin 6-cı günü nədir? Çıxdı. Və peyğəmbərimizin hicrətinə 19 ay sonra baş verən. Peyğəmbərimiz Mədinəyə kimi qoydu? İbn Ümmü Məktum. Dedi ki, insanlara namaz qıldır. Fümmə sonra Əbülübəbə Bəşir İbn-i Münziri Rəvhə deyilən yerdən yenidən qaytardı. Dedi, sən də qayıt Mədinəyə, Mədinənin üzərində gözətçi o. Peyğəmbərimizlə mühacirlər, ənsarlar çıxdılar. 300, rivayətlər gəlir ki, yəni 319, 320. Bara ibn-i Buyuk deyir ki, yəni Bədirdə 300 daha çox idi. Necə ki, bunlar kimlər idi deyir? Yəni, mən İsraildən Talutun əsgərləri qədər ki, onlar nə eləmişdi? Ancaq iman gətirənlər o çaydan deyir, keçmişdi. Müsəlmanların 70 dənə dəvəsi var idi. Onun da üzərinə növbə ilə minirdilər. Hər 3 nəfərə bir dəvə düşürdü. Yox idi imkanları. Düşünün, o boyda uzaq yolu gedəcəklər, növbələşə. Çoxları yürüyərək gedirdi. Bir dənə atlı var idi, Miqdad ibn Amru. Bir dənə atlı var idi. Miqdad ibn Amru. Baxın, deyək ki, Abdullah ibn Məs'ud, kunnə yevmə bədrin. Bədir günü deyil, hər üç nəfərə bir dəvə düşürdü. Abu Lübəbə və Əli ibn Əbi Talib və bizdən kim düşmüşdü? Rasulullah. Subhanallah. Yəni, biz öz aramızda nəyinirdi? Növbələşirdi. Dedi ki, Peyğəmbərimizə, ey Allahın Rasulu, biz yürüyərək gedəcək, yəni biz öz növbəmizi sənə veririk. Peyğəmbər hörmət istəyirlər. Nə dedi? Siz yəni nə deməyirsiniz? Məndən güclüsünüz. Və iləhə. Həmçin deyir, mən deyir, savabı heç kimsəyə vermərəm öz savabını. Çünki Bədrə getmək savabdır. Mən deyir, savabımızı sizə vermərəm. Qəbul etmədi Peyğəmbərimiz. Baxın təvazökarlığına. Düşünün, ümmətin rəsulu yürüyərək gedir, sahabə dəvənin belində. Sonra düşür, sonra Əli ibn Əbi Talib minir. Sonra peyğəmbərin sırası gəlir, sonra peyğəmbər minir. La ilahe illallah. Kim bunu eləyər indi? Yəni peyğəmbər bu qədər nədir? Təvazökar idi. O gün ancaq deyir, atlı kim idi? Miqdad. Miqdad ibn Amru. Deyir ki, Miqdad yəni o gün peyğəmbərimizlə bərabər, yəni bir atlı var idi. Əvvəldə İslam qəbul etmişdi. Bəhrdə, Bədirdə döyüşüb, tək atlı o idi. Yəni, ondan başqa heç kimsə eləndi, at deyil, yox idi. Sonra Peyğəmbərimiz s.ə.v. bayrağı kimə verdi? Musab ibn Umeyr. Və sonra mühacirlər, mühacirlərin bayrağını kimə verdi? Əli ibn Əbi Talib. Ənsarların bayrağını Səad ibn Muaz. Hansı ki o, şəhid olanda Rəhmanın ərşi titrədi. Sonra. Və arxada da ordunun arxasına kim gəlirdi? Qeys ibn Əbi Sasa. Yəni, arxadan da ordunu kim qoyururdu? Qeys ibn Əbi Sasa. Sonra Peyğəmbərimiz s.ə.v. Rəvhə deyilən yerə çatır. Orada dayanır. O zaman Peyğəmbərimiz s.ə.v. göndərdiyi bu zaman Məkkə əhlinə xəbər çatır. Məkkə əhlinə xəbər çatır ki, Məhəmməd ordusu ilə çıxıb. Birinci, Abu Sufyana xəbər çatır və neyini Məkkəyə tez xəbər göndər. O zaman İslamı qəbul etməmişdi. Bu zaman Damdama İbn Amrul Qifəri Məkkəyə gedir, Məkkəyə çatmamış Qureyşi biraz da həvəsləndirmək üçün dəvəsindən biraz qan axıdır, o qanı sürtür bədəninə. Nəyə görə? Desin ki, qalxın, yəni o zaman belə dedilər. Cəmatı daha da həvəslənib, qanla girir, yəni düşünün, yəni döyüşə hazır olun. Məkkəyə girir, qışqırır, Məhəmməd əsabına mane olmaq lazımdır.
Hamısı qalxırlar, döyüşə hazır. Amma Peyğəmbər döyüş üçün getməmişdi. Hamısı iştirak edir Abu Ləhəbdən başqa. Öz yerinə kimi göndərir? As ibn-i Hişəm ibn-i Muğirə. 1000 döyüşçü, 1000 atlı, 100 atlı, çoxlu dəvə sayını Allahdan başqa kimsə bilmir. Onlar artıq döyüşə çıxırlar. Amma Peyğəmbərimizin niyyəti döyüş deyildi. Baxın, burada çox maraqlı bir hadisə, ona toxunan, çox maraqlı hadisələrdən birisi. Umeyy ibn-i Xələf, ən çox Rasulullah düşmənçi edən, onu qorxu basır. Həmçədən müsəlmanlar əziyyət verir. Baxın, deyir ki, Buxarıdan gələn rivayətdə Abdullah Məsud, Sədin Vaz danışır. Sədin Vaz, yəni Məddədə İslamı qəbul edən o qəbilə başçısı, Umeyy ibn Xələfin dostu idi cahiliyyə dövründən. Umeyyə Mədinəyə gələndə Sədin Vazın qonağı olardı. Sədin Vaz da Məkkəyə gedəndə Umeyy ibn Xələfin. Umeyy ibn Xələf liderlərdəndir. Sədin bir gün Mədinədən gəlir Məkkəyə, Umrəyə. O zaman Peyğəmbərin Mədinədə olanda kim imkanı var, Umrəyə icazı vermişdi, özü getmirdi. Rəsulullah buraxmazdır, amma kim tanışı varsa gedib Umrəyə icazı vermişdi. Tək ki, gedənlər var idi. Gəlir Məkkəyə, Umeyyə deyir ki, Umrə üçün gəlmişəm. Deyir ki, elə bir vaxtı gözlə ki, yəni insanlar evinə dağılır, günəşin istisi vaxtı, yəni günəş, artıq günəş yuxarıda olan vaxtı, heç kimsə səni görməsin deyə. Çünki Qureyş mane olacaq. O zaman çıxanda Əbu Cəhil görür. Əbu Cəhil. Deyir ki, ya Əbə Səffən, ey Əbə Səffən, səninlə bərabər olan kimdir? Kimdir bu? Yəni, kimə sən icazı vermirsən? Umeyy ibn Xələf dostudur. Əbu Cəhil bunu görür. Deyir ki, Əbə Səffən, mən həzə mələk, səninlə bərabər olan kimdir? Deyir ki, bu Səddir. Deyir ki, yəni, əminəmanlıq içərisində Məkkədə tavaf edir, sən artıq, deyir, sabilərə sığınacaq verir, sən sabilərə dindən dönənlərə və siz elə zənn edirsiniz ki, ona yardım edirsiniz. Yəni, deyir ki, əgər sən, Əbu Cəhəl deyir, sənin yanında, deyir, olmasaydı, mən sən neyin yerdim, deyir, ailənə qaytarmazdım, deyir. La ilahe illallah. Səhət deyir ki, Allaha and olsun, qışqırır. Əgər desən mənə mani olsa, bütün kərvanlar Mədinə yolundan keçir. Bir nəfəri belə oradan keçməyə qoymayacaq. Umeyyə icazı verici halda deyir ki, ey Səhət, səsini ucatma. Bu deyir, qövmün lideridir. Dedi ki, Səhət, məni tərk elə. Yəni, niyə mənə mani olursan? Mən Rasulullahdan eşitdim ki, İnnəhum qatiluq, sənin özünü öldürəcəklər. Lə iləh ilə Allah. Dedi, harada, Məkkədə deyə bilmirəm. Umeyyə dəhşət qorxdu. Səhət kimdən içdi? Peyğəmbərimizdən. Dəhşət qorxur. Sonra qayıdı ailəsinin yanına. Deyir ki, nə olur? Deyir ki, Səhət bugün bir söz dedi, deyir. Məhəmməd iddia edir ki, deyir, məni öldürəcəklər. Dedi, Məkkədə dedi, bilmirəm. Dedi, and olsun, Məkkədən çıxmayacağım. Baxın, Peyğəmbərə inamla, yalancı dil, amma qorxurlar. Çünki bilir ki, onun gətirdiyi haqdır. Deyir, Məkkədən nədir? Çıxmayacağım. İndi Bədr günü Əbu Cəhil hər kəsi döyüşə səsləyir. Görür ki, Umeyy ibn Xələf çıxmır. Deyir ki, hə, nə oldu, qorxursan? Hansı ki, deyir, bugün üçün deyir, hazırlanmalıydı. Nə oldu, qorxursan, deyir. Görürəm ki, deyir, qorxu səni basıb. O zaman nə inir? Ucada bunu biabır elədilər. Gəlir həyat yoldaşına deyir ki, yəni dəvəmi hazırla. Dedi ki, hara? Dedi ki, filan yerə. Dedi, bəs sənin Yəthrib, Mədinəli dostun demişdi axı, səni öldürəcəklər. Öldürəcəklər axı. Subhanallah. İndi çıxır. Artıq ayıbdır çıxmasa. Harada dayanırlar, dəvəsini bağlayır, qorxu içərisindədir. Bunu kim öldürəcək deyə. Amma bilmir ki, Rəsulullahın dediyi haqdır, Bədirdə öldürüldü. Lə ilə ilə Allah. Həmçin, nə deyir İbn Həcər? Baxın, bu hədisdə möcüzə. Hə, o hədisin kərcən zındıqlar. Deyirlər, 200 yıl sonra yazılıb. Kim bunu özünə yaza bilər? Bu olmuş hadisənin. Hədisə inanmırsınız. Kimsə özünə uydurdu. Yaxşı, altı Quran kəm Bədir döyüşündən danışır. İndi o zındığa dinə ki, Bədir döyüşünü vəsf edir, deyir ki, Bədir döyüşü qısa gəl, təfsilatı hardır ki, hədislərdə.
Onu danışsa Bədir deyəcəm, bilmirəm Bədir döyüşü. Altı bu boyda Bədir döyüşünü tərifləyir. Mələklər indi sən deyəcək ki, mən bilmirəm hədislərə gəlir. Belə din var. Baxın deyək ki, bu peyğəmbərimizin möcüzəsidir. Hansı ki Səd ibn Vəz yəqinlə bilirdi ki, o öldürüləcək. La ilahe illallah. Amma bilmirdilər harda. Harda öldürüldü? Əlbəttə ki Uhudda. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə xəbər çatır ki, Qureyş artıq toplanıb. Peyğəmbərimiz karvanı götürəcək 40 nəfər, 300-dən çox sahabə ilə gəlib. İndi isə xəbər çatır ki, Qureyş nə nədir? Toplandı. Rəsulullah indi məşvərət eləyir. Davam edək, geri qayıdaq, döyüş ola bilər, hazırsınız. Lə iləh illallah. Yəni, düşünün, çətin bir durum yəni. Əbubəkir danışır, Peyğəmbərimiz susur. Ömər danışır, Peyğəmbərimiz susur. Çünki nəyə görə? Bunlar mühacirlərdir. Peyğəmbərimiz ənsarları istəyir. Ənsarlardır burada döyüşəcək əsas. Mədinə əhli. Dedi ki, o zaman Miqdəd, Ya Rasulallah, biz Bənu İsrailin dediyi kimi demirik. Onlar nə dedik ki, Musaya? Fədhəb əntə və rabbukə fəqatilə innə həhünə qaidun. Get sən Rəbbinlə döyüş. Biz döyüşmürük. Biz elə demirik, deyir. Biz deyik, ey Rasulullah, davamlı ol, biz səninləyik. Peyğəmbərimiz neynədir? Sevindi, deyir. Bunu eşidəndə. Lə iləh iləllah. O gün deyir, baxın, nə Abdullah Məsud, Miqdədin deyir, o hadisəsini deyir, həqiqətən də yer üzərində ən sevimli şeydir ki, Rasulullaha dəstək oldu, deyir. Dedi, ey Allah Rasulu, biz səninlə bərabərik, səni göndərən Allah, haqq olan Allah and olsun ki, biz sona qədər səninlə sağından, solundan, arxadan, öndən vuruşacaq. Sonra Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, ey sahabələrim, məşvərət edirəm. Ənsarlar başa düşür ki, Peyğəmbərimiz bunları gözləyir. Ənsarlar əsas vuruşacaqlar, Mədinə əhli. Bu zaman deyir ki, ənsarlardan bir nəfər. Deyir, ya Rasulallah, yəni, sən elə hiss etdiyi ki, sən bizdən, bizi gözləyirsən. Bu zaman qalxır Səd, deyir ki, biz sənə iman gətirdik, səni təsdiq etdik və şəhadət gətdik, sənin dediyin haqdır və biz sənə əhd bağladıq, eşidəcək, itaat edəcək. Ey Allah Rasulu, davam elə, biz səninlə bərabərik. Allah and olsun ki, dənizə girsən, arxanca girərik. Heç kimsə geri qalmayacaq. Sabah düşmənlə qarşılacaq, sən görəcəksən, biz döyüşdə səbr edənik. Həqiqətən sadiqik. Və Allah təala sənin gözünü nurlandıracaqdır, görəcəksən bizi, deyir. Allahın bərəkətinə davam elə, deyir, sevindi Peyğəmbərimiz s.ə.v. O zaman nədir? Siru və əbşiru. Davam edir, sizi müjdəliyirəm. Allah and olsun ki, deyir, Allah mənə neyib, vəd edib. Və deyir ki, indi isə Qureyşin, deyir, ölən yerlərini görürəm, deyir. Ləhəy, Allah göstərir hamısını. Filan kəs filan yerdə öləcək, filan kəs filan yerdə, filan kəs filan yerdə öləcək. Lə iləh illallah. Ona görə də sonra əlbəttə ki, Peyğəmbərimiz olsam, sahabilər neyiniyir? Davam edir. Sonra gəlir bil-udvəti dünya, yəni Mədinəyə yaxın yer, Məkkəyə yaxın yer, altı belə vəsf edir Quran-ı Kərimdə. Bu ayəni oxuyayım, çox Ənfəl surəsi 42-ci, yəni Ənfəl surəsi 42-ci ayədə Allah təala bunu neyiniyir? Vəsf edir. Yəni, möminlərlə kafirlərin yerinə inir. Allah da Quran-ı Kərimdə vəsf edir. Ancaq bu, Bədir döyüşünə aid bir ayədir. O zaman Bədir döyüşünə siz vadinin ən yaxın tərəfində, Məkkə tərəfdə, onlar da ən uzaq tərəfdə, ya siz Mədinə tərəfdə, onlar da ən uzaq tərəfdə, Məkkə tərəfdə idilər. Karvan isə sizdən daha aşağıda, dəniz sahilində idi. Əgər döyüş üçün sözləşmiş olsaydınız, təyin edilən vaxt barəsində mütləq itlaha düşərdiniz. Amma Allah təala elə vaxt gətirir ki, bundan əvvəl heç kimsə döyüş üçün çıxmayıb. Ancaq Allah olacaq işi yerinə yetirmək, həlak olanların açıq bir dəlillə həlak olması, sağ qalanın da açıq bir dəlillə sağ qalması üçün belə etdi. Şübhəsiz Allah hər işi eşidəndir, biləndir. Yəni, əvvəlcədən deyil, danışmış olsaydıq, bəzilərin bəlkə gəlməzdi. Amma Allah təala nədir? Vaxt təyin etmədən onları döyüşə yığdı. Bu da Allahın ən böyük nəyidir, imtihanıdır.
sahabilər üçün. Yəni, sizləri düşmənlərinizlə əvvəlcədən vəd olunmayan bir yerdə topladım ki, mən sizə yardım edim. Allah öz gücünü göstərir. Əvvəlcədən vəd olunmamış da döyüş, bilmirdilər. Amma mən sizi vədəsiz bir döyüşdə topladım ki, Allah da öz sizə yardım etsin və haqq kəlməsini ucatsın. La ilahə illallah. Ondan sonra nədir? Allah təala bu ayə haqqında Ənfəl surəsi 42-ci ayə. İz entum bil udvatu dunya. Siz deyir aşağı tərəfdə. Hara Mədinəyə yaxın. Bunlar kim açıqlayır? Hədis şəriflər. İndi zındıqlara deyən gəlmə açıqlasınlar da. Hər şeyin kəsin. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nəyinədir? Əli ibn Əbi Talibi göndərir. Zübeyr ibn Əvvam, Sədn ibn Vəqqas, bir neçə sahabələr. Deyir gedin Bədirdə. Hələ Bədirə çatmayıblar. Orada bir su var. Orada baxın Qureyşin gəlməsi, keçməsi. Deyir ki, Əli ibn Əbi Talib fəvəcədnə fihə raculeyn minhum. Orada iki nəfəri tutduq deyir. Racun min Qureyş, birisi Qureyşdən idi. Digərisi Uqbə ibn Əbi Muitin mövləsi, yəni qulu da azad edib. Qureyşi qaçdı deyir, bunları görəndə. Amma Uqbə ibn Əbi Muitin mövləsini tutduq deyir. Dedi, kim nəfərdir? Neçə nəfərsiz? Məlumat lazımdır. Dedi, kəsir ədədəhum, çoxdurlar, şiddətlidirlər. Müsəlmanlar qorxuzur, gətiriblər. Onu deyəndə vururlar müsəlmanlar. Sonra Peyğəmbərimizin yanına gedir, yarası danışmır. Peyğəmbərimizin üslubuna baxın. Deyir ki, Peyğəmbərimiz, gör ki, danışmır, demir nə qədərdilər. Deyir Peyğəmbərimiz, deyir, nə qədərsiz? Deyir ki, Allah and olsun, bilmirəm. Amma çox güclüdürlər. Peyğəmbərimiz dedi ki, səndən bir sual soruşuram. Günə neçə dəvə kəsirsiniz? Dedi, 10 dəvə. 10 dəvə. 10 dəvə kəsirik. Dedi, hə, deməli, 1000 nəfərsiz. Çünki hər dəvənin 100 nəfəri yiyir. Bildilər ki, ədəd nədir? 1000 nəfər. Sahabələr isə az. 300-dən çox. Deyir, çünki 100 nəfər bir dəvəni yiyir. Subhanallah. Yəni, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm namazdaydı deyir. Baxın, tutublar onu gətiriblər. Deyir ki, kimlər var? Deyir ki, bir onu bilirəm, Abu Cəhil var, Utba var, Şeybə var, oğlu Rabia var, Umey ibn Xələf var. Amma başqalarını bilmirəm. Deyirlər, xeyr, bizə bunu yox. Sayı deyin. Deyir ki, bilmirəm sayını. Peyğəmbərimiz namaz qılır. Eşidir bulanı dinləyin. Sonra deyir ki, Vəlləz nəfsi biyədi. Canım əlində Allah and olsun deyir. İndəkum lətadribuna izə sədəqəkum. O doğru danışırsa onu vurursunuz deyir. Amma yalan danışanı tərk edirsiniz deyir. Artıq deyir, Qureyş deyir, Qureyşə kömək gəlib deyir. Abu Sufyana yardım etmək üçün, subhanallah. Peyğəmbərimiz öyrəndi ki, artıq nədir? 1000 nəfər var. Çünki Allah buyurur ki, baxın, وَاِذْ يَعِدُكُمُ اللّٰهِ اِحْدَ الطَّائِفَتَيْنِ اَنَّهَ لَكُمْ وَتَوَدُّونَ اَنَّ غَيْرَ ذَاتَ شَوْكَ تَكُنْ لَكُمْ Yəni, iki dəstə deyir Allah'ta vəd eləsə. Biri karvan, biri də Qureyşə gələn nədir? Böyük bir dəstə. Amma nədir? Allah da öz kəlməsini uca tutacaq və kafirləri bugün neyinəyəcək? Məhv edəcək. Yəni, çünki sahabələr döyüş üçün gəlməmişdilər. Ancaq karvan üçün gəlmişdilər. Çox yaxın idi, amma bu daha yüngül idi. Amma artıq nədir? Onlar döyüş üçün bildilər ki, artıq nədir? Döyüş nədir? Baş verəcək. Və döyüş üçün də heç kimsə hazırlıqla gəlməyib. Ona görə Bədir döyüşü ən əzəmətli döyüşlərdən sayılır ki, sahabələr orada qəhrəmanlıq göstərirlər və üstəlik yeganə döyüşdür ki, Bədir döyüşü, mələklər döyüşü. Mələklər başqa döyüşlərdə gəliblər. İştirak ediblər. Necə kafirləri qorxuzmaq üçün. Amma yeganə döyüşdü ki, mələklər vuruşublar. Kafiri öldürüblər. Amma başqa döyüşlərdə, Peyğəmbərimiz, başqa döyüşlərdə, misal üçün, Xəndər döyüşündə mələklər gəlmişdi. Amma nədir? Mələklər gəlməsəydə kafirləri qorxuzurdu, qəlblərin qorxu salırdı. Amma yeganə döyüşdü ki, mələklərlə vuruşlar, hətta Peyğəmbərimiz sallallahu aleyhi və səlləmi Cəbraili görür at üzərində. Başqa formada əlbəttə ki. Bir də gördü ki, bir atlı keçdi deyir, arxasından toz. Başını da bağlayıb, dedi ki, bu Cəbrail dedi, lə iləhə. Həqiqətən möcüzə olur. İnşallah, gələcək dərsimizdə gələcək inşallah. Deyir ki, qılıncımı qaldırmışım, vurum, bir də görüm, kafirin başı uçdu deyir. Deyir, arasa kim idi o vuran? Deyir, mələklər idi deyir. Görmürlər sahabələr.
Amma kim Peyğəmbərimiz görür. Cəbrail Əsəlam getdi deyir, atın üzərində deyir, şıxı yaraq deyir. La ilahe illallah. Yəni Allah da neyə yardım edər? Və Bədr döyüşündə Allah neynədi? Möminlərə yardım etdi. Başqa döyüşlərdə də enib, amma o döyüşlərə qorxuzmaq üçün. Yeganə döyüşdür ki, Bədr döyüşü, mələklər qılıncla vuruşublar. Subhanallah. Allah onları göndərdi yardım üçün. Çünki nəyə görə? Az idilər, Qureyş elə bir qalib gələcək. Və İslamın ilk Bədr döyüşü nəyə görəmdir? Ondan sonra müsəlmanlar ucaldılar, kafirlər qorxuya düşdülər. Onun görə Bədr döyüşündə vuruşanlara kim dil uzadırsa onun dili qurusun. Çünki Allah onları bağışlayıb. Hətta məsum deyirlər, səhv ediblər. Nə demək bağışlayıb? Yəni, onlar dərhal tövbə ediblər. Bəziləri sahabə haqqında danışır, murdarlar. Özünə gələndə bir dənə səhv edəndə deyir, Allah tövbə qapısını açıb da, yax, sən tövbə edirsən, sahabə tövbə etməyib. Onlar daha çox tövbə ediblər səhv edəndə. Çünki Rasulun yanında böyüyüblər. Onun haqqında danışan zındıq bir dənə səhv edən kimi, hətta böyük günah elədi ki, Allah bağışlayandır. Sahabəyə gələndə yox, niyə? Niyə Allah sahabəyə niyə bağışlamır biz? Hansı ki, Bədirdə döyüşüblər. Sahabə bəyəm tövbə etməyib. Və xüsusən Bədirdə döyüşənlərə dil uzatanlara Allah dilini qurutsun. Onsa quruyub dilləri. Bədirdəkilərə Allah da bağışlayıb. Üstəlik, elə bir günahlarını bağışlayıb ki, çünki ilk döyüş, küfürlə ilk ən məşhur mübarizə küfrə qarşı İslam Bədirdən sonra ucaldı. Bədirdən sonra yüksəldi. Kafirlərin qəlbinə qorxu düşdü. O Allah təala Quran kəndə Bədri tərifləyib Bədirdə vuruşanları. Hətta Hatib ibn Əbi Bəltə kimi sahabə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Məkkəyə Məkkə fətində gizli saxlamışdı Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Qureyş bilməsin deyə. Hatib ibn Əbi Bəltə müşriklərə xəbər göndərir. Bu əsərədir, xəyanətdir, münafiqlikdir. Kimin xəbərini göndərir? Rasulullahın xəbərini göndərir. Vəhi gəlir Cəbrailə ki, Məkkəyə xəbər göndərir. Peyğəmbərimiz Əli ibn Əbi Talibi göndərir, digər sahabəni göndərir, qadını tuturlar. Deyir ki, səndə bir məlumat var, vermək istəmir. Deyir, o zaman paltarlarını çıxardacaq. Çıxardır, verir, hörüyün içərisində gizlətmişdir. Peyğəmbərimiz gəlib oxuyan görür ki, kim yazıb? Hatib ibn Əbi Bəltə. Çağır onu, deyir, çağırır. Düşünün, bir hadisə. Ömər ibn Xattab orada durub, Əbu Bəkir, məşhur sahabələr. Ömər ibn Xattab hazırdır qılıncla. Bir dənə işarəsi boynunu vursun. O şiddətli idi. Deyir ki, bu amma həmələk alədir. Niyə bunu elədin, deyir. Deyir Allah Rasulü. Burada olanların çoxlarının Məkkədə qohumları var. Yəni, qohumları var, qəbiləsi var, əşirəti var, onları qoruyur. Mənim orada ailəm var, heç kimsəm yoxdur. Bunu xəbər vermək istədim ki, Qureyş ailəmə toxunmasın. Lə iləh illallah. Nədir Peyğəmbərimiz olsam? Doğru danışdı. Etdiyi xəyanətdir, böyük günahdır. Amma nə üçün edib? Ailəsi üçün edib. Ömər Xattab dedi ki, ey Allah Rasulü, icazə ver, o münafiqin başını vurum. Dedi, yox, ey Xattabın oğlu. Yox, deyir. O da Bədirdə iştirak edib, deyir. Lə iləh. Allah Bədir əhlinə nəzər saldı, dedi, istədiyiniz edin, sizi bağışlamışam. Subhanallah. Nə demək bağışlamışam? Yəni, səhv də olsa, artıq Allah onları bağışlayıb, yəni tövbə ediblər, tövbəsiz bu dünyadan heç bir Bədr əhli köçməz, subhanallah. Ona görə Bədirdə döyüşənlərə dil uzatır bəzi zındıqlar. Yəni, orada kimlər vuruşub? Əbu Bəkir, Ömər, Əli ibn Əbi Talib, digər sahabələr, lə iləh illallah. Ona görə də yəni, Bədir inşallah gələn dərsimizdə davam edəcək çox gözəl, maraqlı hadisələr, hətta Peyğəmbərimiz s.ə.v. o hansı ki o müşriklər var idi, ona əziyyət verirdilər. Onlar hamısı deyir, sürütləyib, deyir, atdılar quyuya, deyir. Boş bir su quyusuna. Lə iləh illallah. Düşünün, nə deməkdir o. Yəni, Abu Cəhil, Abu Cəhil ikilə gənc öldürür, subhanallah. Abu Cəhil, Umey ibn Xələf, Rabia, Şeybə, yəni, düşünün, Qureyşin liderləri. Düşünün, o ən dəhşətli hadisəsidir. Peyğəmbərimiz s.ə.v. 3 gün gözləyir geri qayıtmaq. Onlar atılıb quyuya, köhnə su quyusuna. Deyir ki, ey filan kəslər deyir, Allahın deyir, haqq olduğunu, haqq, yəni mənim haqq olduğunu, doğru, çatdı mı sizə? Biz Rəbbimizin haqqını gördük, Rəbbimiz vədini gördük. Ömür müxatib, ey Allah Rasulü, onlar deyir, ruhlar deyil, cəsədlə eşitdirmi? Dedi ki, Allah Tala deyir, mənim sözlərimi onlara bu dəqiqə eşitdirir. Sizdən yaxşı eşitdirirlər, deyir. Nə üçün eşitdirir? Daha da kədərlər üzərinə kədər olsun.
Əgər iman gətirsəydilər, cənnət əhli olacaqdılar. Amma bir dəfəli cəhənnəm əhli oldular. Onlara daha bundan sonra heç zaman nədir? Bağışlama yox. Düşünün, Rəsulullah deyir və onlar eşidirlər qəbir dünyasında, amma cavab verə bilmirlər. Kədər üzərində nədir? Kədər. Yəni, kafirin sonu nədir? Əlbəttə ki, budur. Onsuz da hər bir kafir iman gətirib öləndən sonra nədir? Haqq olduğunu bilir, amma bir daha nədir? Geri qayıda bilmir. Onun kədər üzərində kədərdir. Düşün, insan bu dünyada kədərlənəndə bütün dünya onun da olsa, yəni o kədər, qəm, qüssə bütün dünya nemətlərini eyni insana zəhər edir. Və düşün ki, insan imansız köçüb, kafir köçüb, onun kədəri, qəm, qüssəsi bir an belə azaldır. Axirədə kədər, qəm, qüssə daimidir. Gör, o qəriblər necə, nə murdar gündədir axirətdə. Allah bizləri küfürdən qorusun, batıl yoldan qorusun. Allah təala sonumuzu gözəl eləsin, gözəl sonluqla bu dünyadan köçməyi nəsib eləsin. Allah təala bizlərə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmlə Firdov cənnətində bir yerli olmağı nəsib eləsin. Onun mübarək əllərindən Kövsər hovuzunun suyunu içənlərdən eləsin. Allah təala dünyasını dəyişən valideynlərimizin məkanı cənnət eləsin. Allah təala övladlarımızı salih qullarına eləsin. Övladı olmayanlara salih övladlar bəxş eləsin. Allah da bu gözəl vətənimizi qorusun. Əmin amanlığımız daimi olsun, müstəqimiz daimi olsun. Allah da düşmənlərini məhv eləsin. Ölkəmizə qarşı hilə quranlar öz hilələrini həlak eləsin. Allah da öz əzəmətli gücünü, qüdrətini düşmənlərimiz, havadalları üzərində bizə göstərsin. Allah ordumuza güc-qüvvət versin. Allah da əskərlərimizi qorusun, sağ-salamat ailələrini qovuşdursun. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah da ölkə rəhbərimizi qorusun, işlərini müvəffəq eləsin, uzun ömürlər bəxş eləsin. Allah təala bizlərə hər zaman elm öyrənməkdə, elm məclisində iştirak etməyi nəsib eləsin. Allah sonumuzu gözəl eləsin, gözəl sonluqla bu dünyadan köçməyi nəsib eləsin. Amin.